Qərbi Azərbaycanda seçki, qatılım yoxsa təhrib? Yaxın günlərdə İranda yeni məclisin tərkibi təyin ediləcək. İran İslam rejimi təyinat nümayişini bir seçki olduğunu iddia edir. Təbii, İranın bu iddiasını dünyada kimsə ciddiyə almır. Çünki İran kimi bir diktator rejimdə ki, hər bir qarşı səsin cavabını güllə ilə verir və rejimin yüksək rütbəli məmurlarının xaricində kimsə məclisə buraxılmır, seçkidən danışmaq gülünc işdir. Ona görə də rejimin öz sözdə reformist qanadı daxil olmaqla bütün müxalif siyasi güclər bu seçkini boykot ediblər. Və təbii ki, Azərbaycan Milli Hərəkəti təşkilatlarının da hamısı təhrim yaxud boykot çağırışı veriblər. Çünki özəlliklə də son zamanlardakı qətliamlardan sonra İran İslam rejimi legitimliyini yaxud məşruiyyətini tamamilə itirmiş durumdadır. Yalnız qarşı tərəfdən rejim bu seçkini özünə məşruiyyət nümayişinə çevirməyə çalışır və ona görə bu seçkiyə xeyli önəm verir və iştirakı artdırmaq istəyir. Sadəcə, Güney Azərbaycan açısından önəmli olan Qərbi Azərbaycanın durumudur. Artıq hamıya məlumdur ki, Qərbi Azərbaycanda İran dövləti terror dəstələrini Azərbaycan Milli Hərəkətinə qarşı istifadə edir və hətta daha irəlisi Güney Azərbaycanı Xəzər və Türkiyədən ayırmaq üçün o bölgələrin demoqrafik, siyasi və idari strukturlarını dəyişdirir. Bu durumda bir sıra Azərbaycanlı siyasi qüvvələri deyirlər ki, Qərbi Azərbaycanda terror yanlısı olan millət vəkilləri məclisə getməsin deyə Qərbi Azərbaycan şəhərində xalqımız türk kökənli adaylara səs verməsi lazımdır. Burada bu sual qarşımıza çıxır ki, son 20 ildə o zamanlar ki, rejim hələ məşruiyyətini tam şəkildə itirməmişdi və xalqın səsləri az da olsa seçkinin nəticəsini dəyişə bilirdi, hər zaman Azərbaycan Milli Hərəkəti bu taktiki izləmişdir. Yəni, Qərbi Azərbaycanda qatılım, digər bölgələrdə boykot. Acaba, indiyə qədər bu taktikin nəticəsi nə olub? İran dövlətinin Qərbi Azərbaycandakı oyunlarının qarşısı alınabilibmi? Misal üçün, bir öncəki seçkilərdə Urmudan 3 türk kökənli şəxs məclisə getdilər. Amma elə bu dönəmdə İranın bölgədə kürdləşdirmək siyasəti daha öncə heç görülməmiş bir şəkildə sürətləndi. Qərbi Azərbaycana kürd vali verildi və bir neçə vali yardımcılığına PKK yanlıları gətirildi. Və PKK və ona bağlı dəstələr daha öncə heç görülməmiş şəkildə sərbəst hərəkət etməyə başladılar. Urmunun 3 millət vəkili də sadəcə baxdılar və heç bir etiraz etmədilər. Çünki əsasən bu millət vəkilləri rejimin öz kadrlarıdırlar və rejimin qırmızı çizgilərini aşan bir cümlə belə sərf edə bilməzlər. Bəzən Azərbaycanın ləhində danışıqları bir neçə cümlə də təbii ki, rejimin müsaadə etdiyi çizgilər içində olur. Onlar da əlbəttə ki, sadəcə sözdən ibarətdir və bugünə qədər deyilən sözlərin biri belə əməl olmayıb. Bir sıraları da deyirlər ki, terror yanlıları məclisə getsələr, dünyada belə reklam edəcəklər ki, güya Qərbi Azərbaycan Kürdistandır. Bu dostlarımıza sormaq lazım ki, misal üçün, Sulduzun son 8 ildə millət vəkili Kürd olub, o zaman indi Sulduz Kürdistan mı? Keçmişdə Urmudan Kürd millət vəkilləri məclisə gediblər. İndi Urmu Kürdistan mı olub? Əsasən, heç bir legitimliyi olmayan və tamamən rejim tərəfindən dizayn olan bir məclisdə kimin oturduğu nəyi ifadə edər? Unutmamaq lazım ki, Qərbi Azərbaycanın statusun nə olacağını İran Məclisinin tərkibi yox, rejim sonrasında sahada var olan güc dəngələri təyin edəcək. Qərbi Azərbaycan məsələsi İran rejimi üçün son dərəcə önəmli bir məsələdir və Güney Azərbaycanı
Türkiyədən və Xəzərdən ayırma prosesi İranda dərin dövlət güç mərkəzlərinin kontrolunda qabağa gedən bir prosesdir. Bu məsələyə Azərbaycan Türk millətinin və milli hərəkətimizin seçkilərlə çözüm tapması mümkün deyil və sonuç verməz. Necə ki, görüldüyü kimi, Azərbaycan Milli Hərəkətinin son 20 ildə uyguladığı taktik əməldə heç bir sonuç verməyib və İran dövləti Azərbaycan türklərini Xəzər sahilləri və Qərbi Azərbaycan topraqlarından sürmək üçün hər gün yeni addımlar atır. Bizim isə 10% dənə sözdə türk millət vəkilimiz səssiz şəkildə baxırlar ya da öz cibləri ilə məşğuldurlar. Madəm biz keçmiş 20 ildə bu taktikdən nəticə almamışıq, gələn məclisdə ki, keçmişdəkilər qədər belə məşruiyyəti yoxdur və tamamilə rejim tərəfindən dizayn olur, necə bir nəticə gözləyə bilərik? Artıq rejimin özünə məşruiyyət qazanmaq oyununda oynamağa son verib yeni bir strateji izləmək lazımdır. Gerçək budur ki, bu rejim yaşadığı müddətcə Qərbi Azərbaycan məsələsi nəinki həll olmayacaq, bəlkə biz hər gün orada daha da azlığa düşəcəyik. Ona görə də İranın faşist dövlətinin oyunlarını bıraxıb tamamilə öz mübarizəmizə fokus etməliyik. Azərbaycan Milli Dirəniş Təşkilatı keçmiş seçkilərdən fərqli olaraq bu seçkilərdə Qərbi Azərbaycanda boykot çağırışı verir. Çünki ona görə bu seçki və bunun kimi rejimin oyunları ilə Qərbi Azərbaycan məsələsi həll olası deyil və biz seçkiyə qatılmaqla sadəcə rejimin dəyirmanına su tökürük. Təbii, Azərbaycan Milli Dirəniş Təşkilatı bu tutumda yalnız deyil və başqa bir çox təşkilat və fəallarımız da bu görüşü paylaşır. Dirəniş Təşkilatı yaydığı 6 səhifəlik analitik bəyanatında Qərbi Azərbaycan və Xəzər sahilləri məsələsinin həllini professional, təşkilatçılıq və sistematik siyasi mübarizədə görüb, Azərbaycan gənclərini İran rejiminə qarşı sistemli və düzənli mübarizəyə dəvət edibdir. Çünki ancaq bu rejim dəyişirsə və millətimiz öz müqəddəratına hakim olursa, digər məsələlərimiz kimi bu məsələmiz də öz həllini tapacaq. İran çox həssas bir tarixi dönəmdən keçir. İran rejimi tarixdə tayı görülməmiş dərin böhranlar yaşayır və İranda hər an hər şey ola bilər. Bu dərəcə həssas və belirləyici bir zamanda enerjimizi seçki kimi rejimin nümayişləri üçün yox, milli mübarizəmizin təməl məsələləri üçün xərcləməliyik.